Videoda hoş gördük sizleri. Bugün biz 5-ci sinif dərsliyindən səhifə 109-da olan ümumiləşdirici tapşırıqları həll edəcəyik. Birinci sual. Bir qrupda 4 idmançı var idi. İdmançıların kütləsi orta hesabla 68.7 kg'dır. Uşaqlar, biz bilirik ki, orta hesab deyəndə toplayıb saniyə bölmək lazımdır. İndi birinci idmançının kütləsi, üstəcə ikinci idmançının kütləsi, üstəcə üçüncü idmançının kütləsi, üstəcə dördüncü idmançının kütləsi. Bunlar toplayıb 4'e böləndə 68.7 alınmalıdır şərtə görə. Onda biz 4'ü 68.7'ye vuranda 4 idmançının kütlələri cəmini alasıyıq. Yəni birinci idmançı üstəcə ikinci üstəcə üçüncü üstəcə dördüncü idmançının kütləsi bərabərdir 4 × 68.7. Gəlin 68.7'ni 4'ə vuraq. 4 dəvə 7'nin 28, 2 yadda 32, o da 2, 34, 3 yadda 24 ilə də 3'ü 27, 274.8. İndi uşaqlar, bizə deyir ki, qrupa 1 idmançı da gəldi və orta kütlə 66.8 oldu. Deməli, 1 idmançı da gələndə 5 idmançı eləyəcək uşaqlar. 5 idmançı. İndi 5 idmançının kütləsini toplayanda orta hesabı tapmaq üçün biz bunları toplayıb 5'ə bölməliyik. Sayı oldu 5. Bu zamanda cavab 66.8 eləyəcək şərtə görə. İndi biz 5'ə 66.8'ə vuranda da 5 idmançının kütləsini alasıyıq. Yəni 1-ci idmançı, 2-ci, 3-cü, 4-cü və 5-ci idmançının cəmi kütlələri cəmi bərabərdir. 66.8 × 5. 66.8'i 5'ə vurasıyıq. 5 dəvə 8'in 44 yadda 30 oda 4, 34, 3 yadda 30 oda 3, 33. Deməli 334 oldu. İndi uşaqlar, bax, mən aşağıdakı sətirdən yuxarıdakı sətiri çıxacam. Aşağıdakı sətirdən yuxarıdakı sətiri çıxanda sol tərəfləri öz aralarında çıxacam, sağ tərəflər öz aralarında. Bax, birinci idmançıdan birinci idmançının kütləsini çıxanda bu getdi 0'a. Eyni şeyləri çıxanda 0 eləyir. İkincilərə çıxanda 0, üçüncülərə çıxanda 0, dördüncülərə çıxanda 0, qaldı 5-ci. Burada da 334-dən 274-dən onda 8 çıxacaq. Bərabərdir. 334-dən 274 çıxım, qoy. 4-dən 4 çıxanda 0. 3-dən 7 çıxmalı mı? Buradan bir anda. 13-dən 7 çıxanda 6. Burada qaldı 2. 2-dən 2 çıxanda 0. Nə qardıq biz? Hə, 0. Deməli 60 oldu. 60-dan da indi əvvəl 334-dən 274 çıxdım, tam hissələrə çıxdım. İndi bundan da kəsir hissəni, yəni 0.8-i çıxacağam. Bu da 59.2 eləyəcək. 4-dən 4 çıxanda 0, 13-dən 7 çıxanda 6, 60 düzdür. 60-dan 0.8 çıxanda 59.2. Deməli ki, 5-ci idmançının kütləsi 59.2 kilogram olacaq. Gəldik uşaqlar, 2-ci sualın cavabına. İkinci sualda nə deyir? Bir bölünsün 1000 miqyası ilə çəkilmiş planda düzbucaq formada olan sahənin eni. Deməli biz plan çəkək bura bir dənə. Plan. Bu planın deməli eni 28.5-dir, uzunluğu 36.5-dir. Uşaqlar, planın sahəsini tapmaq üçün eni uzuna vuracaq. 28.5-i 36.5-ə vurmalıyıq. 28.5 vur 36.5. 5 dəvə 5-in 25, 2 yadda, 40 oda 2, 42, 4 yadda, 10 oda 4, 14, 6 dəvə 5-in 33 yadda, 48 ilə də 3-ü 51, 5 yadda, 12 oda 5, 17. 3 dəvə 5-in 15, 1 yadda, 24 oda 1, 25, 2 yadda, 6 oda 2, 8, 5, 2, 10, 1 yadda, 8 dən 5-i 13, yadda da 1 var, 14, 1 yadda, 9 oda 1, 10, 2 dənə, vergüldən sonra 2 dənə rəqəm var, mən də 2 rəqəm ayıracam. Deməli ki, cavab oldu, deməli, 1040 tam %25 metr kvadratı. Bizə deyir ki, real ölçülər 1000 dəfə kiçildildi və 1000 dəfə kiçildiləndən sonra belə bir plan alındı. İndi bu planın sahəsi uşaqlar 1040 tam %25 kvadratmetrdir. 1000 dəfə kiçildiləndən sonra bu sahə alındı. Onda real sahəni, həqiqi sahəni almaq üçün bunu 1000 dəfə böyütmək lazımdır. Deməli ki, 1040 tam %25-i 1000-ə vuranda həqiqi sahəni alacağıq.
Minə vuranda mində 3-0 var deyə vergüldə 3 dəfə 3 rəqəm sağa çəkiləcək. Sağa çəkiləmə 2 rəqəm sağa çəkiləndə 25-ə qədər gəlir. 1 rəqəm də sağa çəkiləndə artıq arxasına 0 yazasıyıq. Deməli belə olacaq bax. İndi bunu oxumaq üçün 3-3 ayıraq. 1000 milyon. 1 milyon 40250 metr kvadratı. Deməli həqiqi sahə 1 milyon 40250 metr kvadratı imiş. Bizdən də bunu soruşur. Deyir ki, bu sahə həqiqi ölçülərini tapın. Biz də tapdıq. 1 milyon, həqiqi ölçülərini tapın deyir. Sahəsini tapın demir. Biz sahəsini də tapdıq. Nə dəxli var ki? Sahəsi 1 milyon 40250 metr kvadratıdır. Amma eyni uzunluğunu tapmış olsaq, enini də minə vurmalıyıq, uzunluğunu da minə vurmalıyıq. Gəlin vuraq. 28.5-i minə vuranda eləyəcək, vergül 3 vasıqa çəkiləcək. 1 vasıqa çəkildi, 5 oldu. 2 vasıqa çəkiləndi, 2 dənə 0 qoyacağım. Deməli ki, 28.500 olacaq. 36.5-i də minə vuranda 36.500 olacaq. Deməli ki, real ölçülər, uşaqlar, 28.500 və 36.500 imiş. Bunun da sahəsi 1 milyon 40.250 metr kvadratı imiş. Bu real ölçülər 1000 dəfə çiçildilib, bunu da 1000'e bölüb, bunu da 1000'e bölüb və 28 metrdən 36 metr alaraq plan çəkib. Planın da sahəsi biz aldıq ki, 1040'dan %25 metr kvadratı imiş. Deməli, uşaqlar, cavab belə olacaq. Həqiqi ölçülər 28.500 və 36.500 metr. Gəldik 4-cü sualın cavabına. 4-cü sualda, yoxsa 3-ə gəlirik. 2-dən qutardı, indi 3-ə gəlir. 3-cü sualın cavabı. Deyir ki, bir ədədi 0.15-ə vurub, hasildən 0.5 çıxsa. Bir ədəd x-dir. Bunu 0.15-ə vurub, hasildən 0.5 çıxsa, fərq 1 olar. Gəlin tapaq. X vur 0.15 bərabərdir. Bu çıx 0.15-i bu tərəfə keçirəcəm, üstə gəl 0.5 olacaq. 1 üstə gəl 0.5. X vur 0.15 nə elədi? 1.5 elədi. İndi bu vur 0.15-i digər tərəfə keçirəcəm, böl 0.15 olacaq. X də bərabərdir 1.5 bölünsün 0.15. Kəsir şəklində yazsaq, 1.5 böl 0.15. Məxrəc və surəti 100-ə vuraq. Burada 15, burada 150 eləyir. 150-ni də 15-ə böləndə 10 eləyir. Deməli ki, ədədim 10 imiş. Bu 3-ün A variantıdır. Ya da birincisidir. 3-ün birincisi. İndi 3-ün ikincisinə gələk. Deyir ki, bir ədəddən 0.12 çıxıb. Ədədim x olsun. Bir ədəddən 0.12 çıxıb. Alınan fərqi 100-ə böldükdə 0.1-də 4 alınır. 100-ə böldükdə 0.1-də 4 alınır. Uşaqlar, burada böl 100-ü digər tərəfə keçirəndə vurulsun 100 olacaq. X çıxılsın 0.12 bərabərdir. 1000-də 4-ü 100-ə vuranda %2 0 var deyə vergül 2 var sağa çəkəcəyik. 0.4 olacaq. X də bərabərdir. Bu çıx 0.12-ni də bu tərəfə keçirəndə üstə gəl 0.12 olacaq. Yəni 0.4 üstə gəl 0.12. Burada da bunun arxasında bir 0 yazsa 0.40-dan %12-ni %52 eləyəcək. Deməli 3-ün ikincisində cavab 0.52 olacaq. Gəldik 4-ə. 4-cüdə nə deyir? Kamil pulunun əvvəlcə 0.35 hissəsini, sonra 0.25 hissəsini xərclədi. Kamilin 8 manat pulu qaldı. Onun əvvəlcə nə qədər pulu var idi? 4-ün birincisi. Deməli, uşaqlar, 0.35 hissəni xərclədi. 100-dən 35-ni xərclədi. 100-dən 35-ni xərcləyən nə qədər qalacaq? 100-dən 35-i çıxanda 75 eləyir də. Belə, 65 eləyir. Deməli, 100-dən 65-i qaldı. 0.65 hissə qaldı. Sonra 0.25 hissəni xərclədi. Uşaqlar, 100-dən 25 hissəni xərclədi. 100-dən 25-i çıxan nə idi? 75. Nə qədər qaldı? 0.75 hissə qaldı. Deməli ki, əvvəlcə 0.65 hissə qaldı, sonra 0.75 hissə qaldı. Qalan hissələri bir-birinə vuranda, uşaqlar, biz qalan hissəni tapmış olacağıq. Deməli, ümumi məbləğ x olsun. X-in qalan hissəsini nə verir məsələdə? 8 manat verir. Deyir, Kamilin 8 manat pulu qaldı. Deməli, x-in qalan hissəsi 8 manat imiş. Gəlin, tapaq. X-i tapmaq üçün 8-i bu hasilə böləcəm. O da bərabərdir. Burada vergül 2 var, sağa çəkilir, 65. Burada da 2 var, sağa çəkilir, 75.
Deməli, cəmi 4% sağa çəkilir. Onda sürət də 4% sağa çəkiləcək. Yəni 4 dənə 0 yazacağıq bura. İndi uşaqlar, bax, 75-i 25-ə böləndə eləyəcək 3. Bu da elə bil ki, 800 vurulsun 100 deməkdir. 125-ə böləndə eləyəcək 4. Alınacaq 800 vurulsun 4. Aşağıda da 65 vurulsun 3. İndi 65-i 5-ə böləndə 13 eləyir. 800-i 5-ə böləndə 160 eləyir. Bərabərdir. 160 vurulsun 4, 13 vurulsun 3. İndi burada da 460-ə vuranda 640 eləyir. 3-ü də 13-ə vuranda 39 eləyir uşaqlar. Bərabərdir. Təxmini yazaq. Gəlin, təxmini qiymət hesablayaq uşaqlar. Təxminən bu 39 40-a yaxındır da. Gəlin, bunu 40 yazaq. 640 yazaq bura. Bunlar getdi 64 4-ə böləndə 16. Deməli, təxminən 16 manat pulu var imiş. Kamilin təxminən 16 manat pulu var imiş uşaqlar. Uşaqlar, bu sualın cavabı arxada 20 manat olaraq verilir. Ancaq orada səhv yazılıb. Arxada cavab səhv yazılıb. Bu başdan bunu deyim. Sonra arxaya baxıb məni səhv çıxartmayarsınız. Çünki, yəni hamınız görürsünüz, burada deyilən nə biz yazmışıq. 0,35 hissə xərcləndisə, deməli 0,65 hissə qaldı. 25 də xərcləndisə, 0,75 hissə qaldı. İndi qalan hissələri bir-birinə vuranda qalan hissəni tapacağım. Ümumi məbləğin qalan hissəsi də 8 manatdır. Deməli, ümumi məbləği tapmaq üçün hasili məlum vuruğa bölməliyəm. Hasili məlum vuruğa böldüyü gəldi təxminən 16 manat çıxdı. Deməli, cavab olacaq 16 manat. Gəlin, istəyirsiniz bunu yoxlayaq. Görək, düz almışıq, yoxsa səhv almışıq. Deməli, Kamilin təxminən 16 manat pulu var da, düzdürmü? Belə tapdıq. Deyir ki, o pulun əvvəlcə 0,35 hissəsini xərclədi. Nə qədər qaldı 0,65 hissəsi? Gəlin, 16 manatın 65 hissəsini tapaq. Yəni, 16-nı vuraq 0,65-ə. Bərabərdir 0,65 vurulsun 16. 5 dəfə 6-nın 30, 3 yadda. 6 və 6-nın 36, o da 3. 39, 3 yadda. 6 və 0-ın 0, 3-ü yazıram. Bir dəfə 5-in 5, bir dəfə 6-ın 6, bir dəfə 0-ın 0. 0, 14, 1 yadda. 9-a da 1, 10, 1 yadda, 0, 1-i yazıram. Burada vericidən sonra 2 rəqəm var deyə, mən də 2 rəqəm ayırıram, axırdan 0-ı silirəm. Oldu 10, tam 10-da 4. Deməli ki, Kamil 16 manat pulu var idi. 135 hissəsini xərclədi, 165-i qaldı. 16 manatın 165-i də 10 tam 10-da 4-dür. Deməli, 10 tam 10-da 4 manat qaldı. Sonra bu qalan pulun 0,25 hissəsini xərclədi və 0,75 hissəsi qaldı. Gəlin, baxaq görə 10 tam 10-da 4-ün 175-i nə eləyir? 0,75-i. Bərabərdir 10 tam 10-da 4 vurulsun 75 uşaqlar. O da bərabərdir 10 tam 10-da 4 vurulsun. 25-i ixtisar eləyəndə 4-də 3 qalacaq. Vurulan ədəd surətə vurulur. 3 dəfə 4-ün 12, 1 yadda. 3 dəfə 0-ın 0, 1 yazıram. 3 dəfə 1-in 3. 31 tam 10-da 2 oldu. İndi burada vericili 1 vasitəyə çəkəcəm 312. Burada vericili 1 vasitəyə çəkəcəm 40. Məxrəc və surəti 4-ə böləcəm. 40-ı 4-ə böləndə 10. 312-nə 4-ə böləndə 31-də 4, 7 dəfə 28, 32-də 8 dəfə. Bu da 7 tam 10-da 8 eləyir. 7 tam 10-da 8 də təxminən nəyə bərabərdir? 8 manatdır. Deməli, aldıq ki, Kamilin 16 manat pulu olanda bu hissələri xərcləyəndən sonra 8 manat təxminən 8 manat pulu qalır. Məsələ də elə deyir da ki, Kamilin 8 manat pulu qaldı. Deməli ki, biz gəlib düzgün cavab aldıq. Deməli, aldığımız düzgün nəticə aldıq. Deməli, aldığımız cavab da düzgün cavab imiş. Burada cavab 16 manat olacaq. Gəldi uşaqlar 4-ün ikincisinə. Dördün ikincisi. Bir qutuda bir dəfəlik dəmirləmək üçün 20 paket çay var. Elnara deyir ki, o paketlərin 0,75 hissəsini işlətdi. Deməli, 20 paketin uşaqlar 100-dən 75-ini işlətdi. Nə qədər qaldı? 100-dən 25-i qaldı. Görə 20 paketin 100-dən 25 hissəsi nə qədər eləyir? Hər tərəfi 25-i ixtisar eləyəndə 4-də 1 qalır. 4-də 20-ni 1-ə vuranda 20, 20-də 4-də böləndə 5. Deməli, 5 paket qalmalıdır. Qutuda 5 paket qalıb, deməli, Elnara doğru söylüyür. Gəldik 5-ci suala. Döşəməsinin ölçüləri... Döşəməsinin ölçüləri 2 tam 10-da 7 və 4 tam 10-da 5
metr olan mətbəxin qapısının ölçüləri. Bu da buradan qapı açılır. Mətbəxdir bu. Burada bir dənə qapı olsun. Qapı açıq mətbəxi. Bunun da ölçüləri 0.8 və 2.2 metrdir. Mətbəxin döşəməsinin divar boyu vurulan haşiyanın uzunluğu nə qədərdir? Yəni, bax, bu hasarın belə uzunluğu nə qədərdir? Onu soruşur. İndi mən hər halda uşaqlar bu qapı tərəfə olan hissiyə, bura haşiyə vurmayacağım ki, bu qapıdır da, düzdür, divar buradır. Deməli, burana, bax, deməli ki, bura haşiyə vuracağım, bir də bura haşiyə vuracağım. Çünki qapı tərəfə haşiyə vurmurlar ki, divarlara vururlar, düzdür mü? Bura haşiyə vuracağım, bura haşiyə vuracağım, sonra bu divar boyu vuracağım, bu divar boyu vuracağım, bir də bu biri divar boyu vuracağım. İndi bak bu kırmızılanan hissənin uzunluğunu bizden soruşur. Haşilənən hissənin uzunluğunu soruşur. Gəlin tapa. Bura 4.5 isə bu tərəfdə 4.5 olacaq. Bunu biz bilirik. Bura 2.7 isə bu tərəfdə 2.7 olacaq. Bu 2.7-dən 0.8-i qapıya gedir. 2.7-dən 0.8 çıxanda 1.9 eləyəcək. Deməli buradakı qırmızı hissələrin uzunluqları cəmi 1.9-dur. Deməli buranın cəmi, yəni 1.9 üstə gəl 2.7 üstə gəl 4.5, üstə gəl 4.5. Bərabərdir. 9-la 7-ni 16 bir yadda, 1-lə 2-ni 3 yadda da 1 vurat 4. Üstə gəl 4.5-lə 4.5-i 9 eləyir. Bu da 13.6 metr eləyir. Deməli ki, haşiyələnən hissənin uzunluğu 13.6 metrdir. Gəldik uşaqlar 6-cıya. Əvvəlcə qismətin 1-dən böyük olan misalları seçin, sonra isə həll edin. Biz uşaqlar şifahi baxmaqla hardan biləsiyik ki, qismət 1-dən böyükdür, yoxsa yox. Deməli uşaqlar, bax biz bilirik ki, məsələn, 7-də 9. Necə kəsirdi bu? Düzgün olmayan kəsirdi. Düzgün olmayan kəsir. Surət böyükdür. Bu 7-də 9-un tam hissəsini ayırsan, 1.7-də 2 eləyir. 1.7-də 2 o demək ki, 1 tam var, hələ üstəlik 7-də 2 də var. Demək bu 1-dən böyükdür, daha düzdür. Yəni, düzgün olmayan kəsirlər hamısı 1-dən böyük olur. Yəni, əgər kəsirin surəti böyükdürsə, 1-dən böyük olacaq. Kəsirin surəti böyükdürsə, 1-dən böyük olacaq. Yox, əgər kəsirin surəti kiçikdirsə, surəti kiçik, məxrəci böyükdürsə, onda bu 1-dən kiçik olacaq. Yəni, düzgün kəsirin qiyməti 1-dən kiçikdir. Düzgün olmayan kəsirin qiyməti isə 1-dən böyükdür. Başqa sözlə, məxrəc böyük olarsa 1-dən kiçik, surət böyük olarsa 1-dən böyük olacaq uşaqlar. Mən bunları niyə dedim? Ona görə ki, biz bu 7-də 9-u, bu 7-də 9-u bölmə şəklində salsaq, 9 böl 7 eləyəcək, daha düzdür. Yəni, əslində, kəsirdə surət dediyimiz ədəd bölmədə bölünən rolunu oynayacaq. Bu, bölünəndir. Biz bölmə elementlərini bilirik də, bölünən, sonra da qismət gəlir. Birinci yerdə duran bölünəndir. İndi biz dedik ki, burada 9 böyükdür, yəni surət böyükdür. Surət böyük olarsa, kəsir 1-dən böyük olacaq. Surətin böyük olması o deməkdir ki, yəni bölünən böyük olmalıdır. Bölünən böyükdürsə, deməli, qismət 1-dən böyük olacaq. Bax, bunu bura gətirmək istəyirdim. Bölünən 1-dən böyükdürsə, deməli, qismət də 1-dən böyük olacaq. Deməli, biz misallara baxanda, birinci yerdə duran ədədin daha böyük olduğuna fikir verməliyik. Birinci yerdə duran da daha böyük olarsa, cavab 1-dən böyük olacaq. Buna fikir verməliyik. İndi gələ, onları bir-bir baxaq. Bax, 6-cı sualda 19 tam %44 böl 16 tam 10'da 2. 19 tam 16 tamdan böyükdür. Deməli bunu böləndə qismət 1-dən böyük olacaq. Gəlin böləyək, baxaq. 19 tam %44 böl 16 tam 10'da 2. Burada vergülü 1 var sağa çəkəcəm 162. Burada vergülü 1 var sağa çəkəndə 194 tam 10'da 4 eləyəcək. Burada vergülü 1 var sağa çəkəndə 1944. Burada da 1620 eləyəcək. İndi məxrəc və surət 4-də bölünür. 4-də bölə 19-də 4, 4 dəfə 16, 34-də 4, 8 dəfə 32, 24-də 4, 6 dəfə, 16-də 4, 4 dəfə, 2-də 4 yoxdur, 20-də 4, 5 dəfə. Bərabərdir. Burada rəqəmlər cəmi 18, burada rəqəmlər cəmi 9. Məxrəc və surət 9-u ixtisar gedir. 48-də 9, 5-də, 5 dəfə 8-in 45, 36-də da 4 dəfə, 40-da 4, 4 dəfə 36, 45-də də 4, 9 dəfə. Yəni də 7 ixtisar gedir. 49-7 böləndə 7.
Deməli 54-ü 7-yə böləndə, yox 54-ü 7-yə bölünmür ki. Düz böldük bunu 9-da 54 oldu. Düz böldük mü bunu? Deməli 9-a bölməli. Burada 5 olmalıdır da, çalışmışam. Ha 5 olmalıdır. Ha 9-a bölünür. 45-də 9 5 dəfə, 54-də 9 6 dəfə. 5-də 6 alınır. Bu da 1.5-dir 2, yəni 1.4 deməkdir. Baxın gördünüz 1-dən böyük oldu. İndi gəldi. Bax, məsələn 24 tam %75 bölünsün 27 tam onda 5. Burada 24 27-dən kiçikdir. Deməli bu 1-dən kiçik olacaq. Sonra 43 tam %56 böl 48 tam onda 4. Burada 43 48-dən kiçikdir. Deməli qismət 1-dən kiçik olacaq. Sonra 12 bölünsün 48 var burada. Burada 12 48-dən kiçik, deməli qismət də 1-dən kiçik olacaq. İndi biz baxaq 42 bölünsün 28-ə. Bu 1-dən böyük olacaq. Bərabərdir 42 bölü 28. Bərabərdir 7 ixtisar eləyəndə 6, 7 ixtisar eləyəndə 4. 2 ixtisar eləyəndə 2, 2 ixtisar eləyəndə 3. 1 tam 2-də 1, yəni 1 tam 10-da 5. Baxın 1-dən böyük oldu. Gəldi 26 tam %4 bölünsün 12 tam 10-da 4-də. Uşaqlar 26 12-dən böyükdür deyə bu qismət 1-dən böyük olacaq. 26 tam %4 böl 12 tam 10-da 4. Məxrəci 1 vaat sağa çəkəcəm 124. Surat da 1 vaat sağa çəkəcəm. Bax bura cavab düşəcək. 260 tam 10-da 4. Burada surat 1 vaat sağa çəkilir 2604. Burada da məxrəc 1 vaat sağa çəkilir 1240. İndi uşaqlar məxrəci surəti 4-ə böləcək. 26-da 4. 6 dəfə. 6 dəfə 4-ün 24. 20-də 4, 5 dəfə. 4-də 4, 1 dəfə. 12-də 4, 3 dəfə. 4-də 4, 1 dəfə. Arxasına 0-ı yazaq. 651 böl 310 alındı. Bu da 31-ə bölünür uşaqlar. Məxrəci 31-ə böləndə 10. Surəti 31-ə böləndə 65-də 31, 2 dəfə. 62, 31-də 31, 1 dəfə. 21-də 10-a böləndə 2 tam 10-da 1. Bu da 1-dən böyük alındı. Deməli uşaqlar, 1-dən böyük olanlar nələr oldu? 19 tam %44 böl 16 tam 10-da 2. Sonra 42 böl 28. Bir də 26 tam %4 böl 12 tam 10-da 4 oldu. Gəldi 7-yə. Hesablayın deyir. Gəlin hesablayaq görə nə eləyir. 7-ci sual. 0 tam %3 vurulsun 0 tam 10-da 5. Və bunları adi kəsdə çevirib bir-birinə vuracam. Daha rahat olacaq. Məxrəc məxrəcə vurulur surət surətə. 1000-də 15. O da bərabərdir 0 tam 1000-də 15. Sonra 5 vurulsun 0 tam 1000-də 8. Bərabərdir 5 vurulsun 1000-də 8. 5-i 8-ə vuranda 40 eləyir. 1000-də 40. Bunlar getdi qaldı %4. Sonra 0 tam 1000-də 4 vurulsun 0 tam %4. Bərabərdir 1000-də 4 vurulsun %4. O da bərabərdir 100.000-də 16. O da bərabərdir 0 tam 100.000-də 16. 0 tam %45 vurulsun 0 tam 10-da 3. Bərabərdir %45 vurulsun 10-da 3. Bu da 1000-də 45 3-ə vuranda 135 eləyir. 0 tam 1000-də 135. Gəldi 8-cə uşaqlar. Rəhim 2 qutu çay aldı və 2 tam %85 manat pulu artıq qaldı. Rəhim daha 1 qutu çay almaq istəsə, 1 tam %75 manat pulu çatmaz. Rəhimin nə qədər pulu var idi? Maraqlıdır. Deməli, uşaqlar, bax, rəhimin cibində nə qədər pul var, biz onu bilmirik. Rəhimin cibində nə qədərsə pul var. Bu rəhim dükana gedir. Dükandan 2 dənə çay alır, 2 dənə çay alır. Cibindəki pulu verir dükancıya. Dükancı da buna 2 tam %85 manat qaytarır. Çünki deyir ki, rəhimin 2 tam %85 manat pulu artıq qaldı. Rəhim o pulu da alır. Deməli, rəhimin hal-hazırda əlində 2 dənə çay var, bir də 2 tam %85 manat pul var. İndi rəhim bir dənə də çay almaq istəyir. Görür ki, 1 tam %75 manatı çatmır. Deməli, əlində olan 2 tam %85 manatın üstünə 1 tam %75 manat da qoymalıdır ki, bir dənə çay düşsün. Deməli, bir çayın pulu, uşaqlar, bir çayın pulu. Bax, bunların cəmi eləyəcək. Gəlin, bunları cəmliyyət görə bir çayın pulu nə qədər eləyir? 5 ilə 5-ə 10, 1 yadda. 8 ilə 7 ilə 15, o da 1, 16. 1 yadda, 3 o da 1, 4. 4 tam 10-da 6 manat. Bir çayın pulu 4 tam 10-da 6 manatdır. Rəhim isə 2 dənə çay alıb. 2 dənə çayın pulu nə qədər olacaq? 2 vurulsun 4 10-da 6.
Yəni 9,2 manat. Rəhim 2 dənə çay alanda düşançıya bu qədər pul verdi. 9,2 manat pul verdi. Hələ əlində də 2,85 manat da pul qaldı. Deməli Rəhimin əvvəlki pulu 9,2 ilə 2,85-in cəmi imiş. İndi 0 ilə 5-i 5. 2 ilə 8-i 10, 1 yadda, 11 ilə 1, 12. Deməli, Rəhimin cibində 12,5 manat pul var imiş. Cavab oldu 12,5. Gəldik 9-a. İndi 9-cu suala baxaq. 9-cu misal hesablaya. Şöyle 9-cu hesablamasının qabaq 10-u eləyək. Sonra 9-a baxaq. Çünki 9-cu hesablama biraz çoxdur. Vaxtımızı alacaq. Onu hesablayaq, sonra 9-a qayıdarıq. 10-cu suala baxaq əvvəlcə. Qov məsələni həll eləyə qutarıq. Sənam deyir ki, 12 manatı 8 nəfər arasında və ya 24 manatı 16 nəfər arasında bərabər böləndə onların hər birinə eyni miqdarda pul düşür. O fikrini 8-də 12 və 16-də 24 kəsirlərinin bərabərliyi ilə izah edir. Vali isə onunla razılaşmır və fikrini 12 bölü 8 bərabərdir. 1 qalıqda 4 və 24 bölü 16 1 qalıqda 8 yazılışları ilə izah edir. Kimin fikri doğrudur? Maraqlıdır. Gəlin, baxaq uşaqlar. Sənan deyir ki, 12 manatı 8 nəfər arasında bərabər böləndə, yəni 12-ni 8-ə böləndə və 24 manatı da 16 nəfər arasında böləndə, yəni 24-ü 16-ya böləndə. Deyir ki, bunlar bərabər olmalıdır. Hər birinə deyir, eyni miqdarda pul düşür. Gəlin, baxaq. Burada məxrəc və surəti 4-ü ixtisar eləyəndə, 8-i 4-ə böləndə 2, 12-ni 4-ə böləndə 3, 2-də 3 eləyir. O da bərabərdir. 1 tam 2-də 1. Burada da məxrəc və surəti 4-ü 8-i ixtisar eləyəndə, 8-i 16-ın 8-i böləndə 2, 24-ü 8-i böləndə 3, 2-də 3 bərabərdir. 1 tam 2-də 1 eləyir. Deməli ki, bunlar bir-birinə bərabər olduqlarına görə, uşaqlar, onda belə çıxır ki, hər birinə eyni qədər pul düşəcək. Sənan burada düz deyir. Yaxşı, indi o biri valinin fikrini araşdırıq. 12-ni 8-ə böləndə 1 qalıqda 4 düşür. 24-ü 16-ya böləndə isə 1 qalıqda 8 düşür. Deməli ki, bunu 12 manatı 8 nəfər arasında böləndə hər kəsə 1 manat tam düşür. Bir də qalıq düşür. Lakin bu qalıq, axı biz manatı qalıqla nə tər ifadə eləyək ki, düzdür. Deməli, bu qalıq 8-ə böləndə alınan qalıqdır. Yəni, 8-də 4-dür, yəni uşaqlar. 8-ə böləndə alınan qalıqdır bu. Yəni, əslində bu 1 tam 8-də 4 deməkdir də. Nə fərqi var ki, burada 4 qalıq qalıb, burada 8 qalıq qalıb. Bu, 8-ə böləndə alınan qalıqdır. Bu, 16-ya böləndə alınan qalıqdır. Yəni, 8-ə böləndə 4 qalırsa, bu, 8-də 4 deməkdir. 16-ya böləndə 8 qalırsa, bu, 16-da 8 deməkdir. Yəni, qalıqlar müxtəlif olmağı sizi çaşdırmasın, uşaqlar. Əgər biz eyni ədədlərə bölsəydik, hər kisini 16-ya bölsəydik, qalıqlar müxtəlif olsaydı, deyərdik, hə, cavablar fərqlidir. Amma axı, eyni ədədə bölməmişik. Bunu 8-də bölmüşük, 4-də alınıb. Yəni, bu əslində 8-də 4-dür. Bunu isə 16-ya bölmüşük 8 alınıb. Bu, 16-da 8 deməkdir. 16-ya bölünəndə alınan qalığına, 8-də bölünəndə alınan qalığa qalığı eyniləşdirmək olmaz, yəni. Bunları müqayisə eləmək olmaz. 8-də bölünəndə alınan qalığına, 16-da bölünəndə alınan qalıq müqayisə eləmək olmaz, yəni. Bu, deyə bilməzsiniz ki, bu, bundan böyükdür. Xeyr. Çünki bu, 16-ya bölünəndə alınan qalıqdır. Yəni, 16-da 8-dir. Bu isə 8-də bölünəndə alınan qalıq, yəni 8-də 4-dir. Hər ikisi də eyni ədəddir əslində. 8-də 4-də 2-də 1 eləyir, 16-da 8-də 2-də 1 eləyir. Deməli ki, Sənan burada daha düz deyir. Cavab, Sənan düz deyir. İndi gəldi uşaqlar 9-cu sualın cavablarını. Misallarımızı da eləyək, yekunlaşdıraq da. Deməli uşaqlar, ən axırıncı misaldan başlayacağım. Ən axırıncı misaldan. 6 bölünsün 0 tam %25, üstəcə 23 tam 10.5 bölünsün 0 tam 10.5, üstəcə 0 tam %15 bölünsün 30. Belə misalları iş-iş həll eləmək lazımdır, uşaqlar, iş-iş həll eləmək. Və iş-iş həll eləyəndə də nəzərə almalıyıq ki, birinci vurma bölmə olmalıdır, sonra toplama çıxma. Yəni, birinci burada, bax, bunu eləyəcək, birinci iş. Sonra bunu eləyəcək, ikinci iş. Sonra bunu eləyəcək, üçüncü iş. Nəhayət aldığımız cavabları toplayacaq, olacaq dördüncü iş. Gəlin, bunları pillə-pillə eləyək.
6 bölünsün 0,25 bərabərdir 6 böl 0,25. Burada vericili 2 var, sağa çeşdim 25. Burada da vericili 2 var, sağa çeşəndə 600 eləyəcək. 600 də 25'ə böləndə bu 6 vurulsun 100 deməkdir. 25 ilə 100 ixtisac edib 4 qalacaq. 6-nı 4-ə vuran da 24 eləyəcək. 23,5 bölünsün 0,5. 23,5 böl 0,5. Hər iki tərəfdə vericili 1 var, sağa çeşsəm 235 böl 5 alınacaq. 235 5-ə böləndə 23-də 5. 4 dəfə 35-də də 5. 7 dəfə olacaq və 0,15-i böləndə 30-a 0,15 böl 30 burada vericili 2 varsağa çəkəcəm 15 burada 2 varsağa çəkəndə 2 dənə 0 əlavə eləmiş olacam 30-dan 15-i ixtisar eləyəndə bura 1, bura 2 alındı 200-də 1 bunda məxrəc və sürətin 5-ə vuranda 200-i 5-ə vuranda 1000 eləyəcək 1-i 5-ə vuranda 5 eləyəcək bu da 0,1-də 5 eləyəcək İndi uşaqlar, bunları cəmləməliyəm. Alınan cavabları cəmləməliyəm. Baxın, cəmləyib. Alınan cavabları cəmləyəndə 24 üstəcəl 47, üstəcəl 0,1-də 5. Bərabərdir 60, o da 11. 71 üstəcəl 0,1-də 5. Bərabərdir 71,1-də 5. Cavab olacaq 71,1-də 5. İndi bundan sonra gələnə baxaq. O bir misala baxaq. Yəni 9-un digər misalı. Nədir burada? 0,4 vurulsun, 2,15 üstəcə 0,5 vurulsun, 0,12 bərabərdir. Birinci iş, ikinci iş, bunlar vurmalardır. Birinci və ikinci işlərdə vurası yox. Sonra aldığımız %4-ü 2,15-ə vuraq. 4 dəfə 5-in 20, 2 yadda 4 dəfə 1-in 4, 2 yadda 6. 4 dəfə 2-nin 8. İndi uşaqlar, burada vericildən sonra 2 dənə rəqəm var. Burada vericildən sonra 2 dənə rəqəm. Cəmi 4 rəqəm eləyir. Mən də 4 rəqəm ayırmalıyam vericildən sonra. Ona görə burada cavab belə olacaq. Deməli ki, 0,0 860 olacaq. Buradan da 0-ın 1-ə aparanda 0,1-də 86 alınacaq. Üstəcə, 5 dəvə 2-nin 10, 1 yadda, 5 dəvə 1-in 5, yadda da 1 var, 6. 5 dəvə də 0-ın 0 daha vurmağa ehtiyacı yoxdur. İndi burada vericidən sonra 3 rəqam var. Burada vericidən sonra 2 rəqam var. Cəmi 5 rəqam eləyir. Mən də 5 rəqam ayırmalıyam. Yəni belə 2 rəqam buradadır. 3-dən də 0 artırmalıyam ki 5 rəqam olsun. Sonra axırdan birini siləndə qalacaq 10.000-də 6. Deməli olacaq 0,10.000-də 86, 0,1000-də 86 üstəcə 0,10.000-də 6 bərabərdir. Burada bir 0 artıraq. Bunları toplayaq. 0-nın 6-nı 6. 6 ilə 0-ı 6. 8 ilə 0-ı 8. 0 ilə 0-ı 0. 0,10.000-də 866 alınır uşaqlar. 866. Bak, bunu necə vurdu uşaqlar? Burada %4-dir. Bak, %4. Burada da 2,15-dir. Yəni %215-dir. Belə vurdu ki, 100-ü 100-ə vurduq. 10.000. 4-ü də 215-ə vuranda, 4-də 5-in 22 yadda, 4-də 2, 6, burada da 8. Bunlar getdi, qaldı, 1000-də 86. Burada da 1000-də 5-dir. 1000-də 5, vurulsun 100-də 12. Bərabərdir, 100-1000-də 5 də 12-in 60. Bunlar getdi, qaldı 10-1000-də 6, 0-10-1000-də 6. Sonra bunları toplayanda, burada vericidən sonra 3 rəqəm, burada 4 rəqəm var. Axırına bir 0 artırırıq ki, burada da 4 rəqəm lazım və bunları toplaya bilir. Toplayanda nə alınacaq? 0 ilə 6 ilə 6, 6 ilə 0 6, 8 ilə 0 8, 0 ilə 0 0, 0 ilə 0 0. Cavab olacaq 0,10.000-də 866. Sonra gəldi o birisi sualı. Deməli ki, 10 çıxılsın 8,10.000-də 125, bölünsün 0,10.000-də 25, çıx 0,10.000-də 225. Birinci iş mürtəzənin 2 olacaq. İkinci iş bölmə olacaq. Üçüncü iş də çıxma olacaq. Gəlin mürtəzənin 2-ni həll eləyək əvvəlcə. 10 çıxılsın 8,10.000-də 125. Burada da 10,10.000-də 0-lar gəlir. 10-dan 5 çıxanda 5, 9-dan 2 çıxanda 7, 9-dan 1 çıxanda 8, 9-dan 8 çıxanda 1. İndi bunu 1,10.000-də 875-i bölməliyəm 0,10.000-də 25-ə. Böləc 0,10.000-də 25. Belə də yaza bilərik bunu. 875 bölə 100-də 25 uşaqlar 4-də 1 deməkdir.
4'te 1'e bölmək də 4'e vurmaqdır. Yəni tərsinə vurmaqdır. Yəni 4'te 5'in 20, 2 yadda. 28 o da 2, 30, 3 yadda. 32 o da 3, 35. 3 yadda, 4 o da 3, 7. Burada vericidən sonra 3 rəqəm, burada da 3 rəqəm ayırıram. 0'lar 7, 7, 10'da 5 qaldı. İndi də aldığım o 7, 10'da 5'dən də bunu çıxacaq. 7 tam 10'da 5 çıxılsın. 0 tam 1225. Ondan 5 çıxanda 5. 9'dan 2 çıxanda 7. 4'dan 2 çıxanda 2. 7'dan 0 çıxanda 7. Deməli cavab olacaq 7 tam 1275. Sonra gəldi birinci misala. Yəni 9'un birincisinə. 9'un birinci misalı. Deməli uşaqlar. 24 çıxılsın, 5 tam 1418 üstü gəl, 8 tam %5 bölünsün, 2 tam %43 üstü gəl, 2 tam %12 bərabərdir. Birinci iş mörtəzən 2, ikinci iş o biri mörtəzən 2, üçüncü iş bölmə, dördüncü işdə çıxma. Gəlin bunu hesablayaq, 5 tam 1418 üstü gəl, 8 tam %5 8, 6, 4, 13. O birinde de 2 tam %43 üstüne gel 2 tam %12. 5, 5, 4. İndi bunlar bölende yuxarıda birinci ədəd 13 tam 468. Aşağıda da 4 tam %55. 4550, 13468 eləyəcək. Və aldığım bu cavabı 24'dan çıxmalıyam uşaqlar. Gəlin əvvəlcə buradan tam hissəni ayıraq. 13468 ve 4550. Evvelce yani 2'yi ixtisar edilir. Bu da 8'inden kurtarır. Bu da 0'dan. 8'inden 0'dan kurtaran adetler 2'ye bölünür. Onca da hepsini 2'yi ixtisar edilir. 4'ü 2'ye bölendi 2. 5'i 2'ye bölendi 2. Deməli 15'i 2'ye bölendi 7. 12'ye bölendi 5. 13'de 2 6 dəfə. 14'de 2 7 dəfə. 6'de 2 3 dəfə. 8'de 2 4 dəfə. İndi tam hissəni ayıraq. 6734'ün içində 2275 neçə dəfədir? 2 dəfə. 2 dəfə 2275'in 4400, o da 150, 4550 eləyir. 6734'dən də 4550'ni çıxanda, deməli ki, 4, 13'dan 5 çıxanda 8, 6'dan 5 çıxanda 1, 6'dan 4 çıxanda 2, 2184 eləyir. İndi 24'dan çıxaq 2 tam 2275'də 2184'ü. 24'dan 2 tam çıxanda 22 tam eləyir. Bundan da 2275'də 2184'ü çıxanda bunu 21 tam 2275'də 2275 yazacağım. Bundan da 2275'də 2184'ü çıxacağım. Bunu düz çıxdıq. Ha, düz çıxmışım. Deməli ki, 21 tam 2275'də 5'dən 4 çıxanda 1. 7'dən 8 çıxma olmuyor. 17'dən 8 çıxanda 9. Qaldı 1. 1'dən 1 çıxanda 0. 2'dən 2 çıxanda 0. Qaldı 21 tam 2275'də 91. Görəsən bu 91'ə bölünür. Gəlin bir dənə baxaq görə bölünür. Bəlkə bölünür ixtisac edər. 2275'i 91'ə bölə. 91 nədir? 17 vur 3'dür də. Yox. Yox, 13 vur 7'dir. Bəlkə də 13'e 7'ye bölünür. Gəlin elə bir dənə baxaq əvvəlcə 13'e 7'ye bölünməyə baxaq. 22'de 13 bir dəfə. 13'dan 3 çıxanda 9. 97'de 13 7 dəfə. 91. 65'de 13 5 dəfə bölündü. Ha, deməli alınacaq 21'də. 97'ni 13'e böləndə eləyəcək 7. 2275'i 13'e böləndə 175 eləyəcək. Bəlkə elə 175 özü də 7'ye bölünür. 17'ye 7 2 dəfə. 14. Aha 35'de də 7. 5 dəfə. Ha. Deməli ki, bu qorxuducu rəqəm, bu qorxuducu ədədlər, yekə-yekə ədədlər gəlib yavaş-yavaş balacalaşdılar. Deməli ki, 175'i 7'ye böləndə 25, 7'nin 7'ye böləndə 1. İndi uşaqlar, məxrəcə surəti 4'ə vuraq. 4'ə vuranda burada 100 alınacaq, burada 4 alınacaq. Bu da 21 tam %4 eləyəcək. 21 tam %4. Beləliklə də uşaqlar, biz bugün səhifə 109'da olan ümumiləşdirici tapşırıqları həll etdik. Uşaqlar, kanalıma abunə olmağı və like etməyi
Unutmayın uşaqlar. Sağ olun, gələn görüşlərə dək.